Niye burada el altıyacak onu elini velinin başına koyular, velini elinin başına koyular. Mensiz beni işten çıkardılar. Böyle haksızlık ola. Bunlara demek olar ki dedekeyinin de gücü çatmır. İmişli rayonundan Kanal 10'a müraciət edən Mirhasil Məmmədov karantin zamanı işlədiyi idarədən ona xəbər verilmədən çıxarıldığını iddia edir. O bildirir ki, bundan başqa işlədiyi 2 ayın əmək haqqısını da ala bilmir. Vətəndaş məsələ ilə bağlı Prezidentə, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə və İmişli rayon icra başçısına məktub yazsa da, onun bu problemini həll edən yoxdur. Mən dəfələrlə müraciət elədim, məktub yazdım, telegrama vurdum, Prezidentin özü dəfələrlə televiziya çıxışında demişdi ki, yazın məktublarınızı, verin telegramlarınızı, şikayətlərinizi zadızı yazın. İndi Prezident administrasiyası başqa cürlə dəyişilib. Bu halda mənə heç bir, nətər deyim, düzgün cavab gəlmədi. 2 aydır mən, may, aprel maaşını almamışam. Necə karantindir? Necə işləmək olsun? Hardan gəlir gəlsin? İmişli rayonun məşğulluğuna gedirəm, deyirlər ki, komxoz bilər, komxoza gedirəm, komxozun müdürü deyir ki, məşğulluq bilər, məşğulluq deyir, atıblar bir-birinin üstünə, buradan da bir 2-3 dənə nömrə veriblər, Bakı ilə əlaqə saxlayıram, Bakıda deyir, işin İmişlidədir. İmişlidə də komxozun müdürünün yanına dəfələrlə gedirəm də, tapa bilmirəm, Rasim müəllimi. Zəng deyirəm, zəngi də açmır, məşğulluqda gedirəm, məşğulluq deyir ki, bizi bir iş yoxdur. Bunlar mənsiz, məni işdən çıxardıblar. Necə yaxşı mən harada işləyim, nə ayrım, nə eləyim, mən sualıma cavab versinlər. Məni dost mərkəzinə təyin eləyiblərsə, mənim icazam olmadan niyə məni işdən çıxardıblar? Niyə bunlar özlərinə qoyulmur? Burada öz başınasılıqdır. Burada günah icra başçısında deyil. Burada yalnız günah idarə heyətində, idarə müdürlərindədir. Öz başlarına burada iş görürlər. Qaydalar da budur ki, karantindir, bəs filandır, bəs məkandır, hamısı boş şeydir. Burada nə karantinə baxan var, nə şikayətə baxan var, nə vətəndaşa baxan var. Heç bir şey burada düz deyil. Bunlar əl altıcaq burada sürüşdürmə eləyirlər vətəndaşları. Sözləri də budur, karantindir, əlin hara çatır, getdin. Bu məsələyə bir aydınlıq gətirsinlər. Yox, gətirmirlərsə, gedək biz özümüz öz başımıza çarə qıraq, gedək başqa ölkədən özümüzə sığınacaq istəyək. Belə yaşayış olmaz. İmişli rayonun vətəndaşları zülümdür, zülüm əyəkləyirlər. Belə olmaz. 2-3 dənə müdür qoyublar, müdürlər də ki, yerində döyür. Belə olmaz, belə haqsızlıq olmaz.